Sonra daha bir yol hakkında söhbət Habil Əliyevin ömür yoluna gidecek. Az qala bu yol onu son mənzilə çatdıracaqdı. Böyük kaman ustası Habil Əliyev ölümdən qayıtdı. Həyat yoldaşı Şərqiyə xanım onu sizin qarşınıza çıxarmaq üçün nə qədər əziyyət çəkmişdi. İcazənizlə Şərqiyə xanıma sizin adınızdan, öz adımızdan təşəkkür edin və buyurun. Habil müəllim yenidən aramızdadır. Mən çox şadam ki, sizi belə gümrah gördüm. Allahdan sizə doyunca yaşamağı arzuluyuram. Və o qədər yaşayasınız ki, o qədər yaşayasınız ki, axır deyəsiniz də bəsdir. Amma o bəs sözünü də deməyə təxminən bir, hələ bir 15 il, 20 il fikirləşəsiniz. Belə, ən azı. Çox sevindim ki, sizi belə gümrah gördüm. Ailəsinin tamaşaçıları adından, ailəsinin hər bir üzvü adından, ən birinci şəxsən, ən adi qapçımıza qədər hamının adından sizə salam çatdırıram. Onların hamısının duaları sizin üstünüzə olub bu müddət ərzində. Çox narahat idilər ki, Habil müəllimin vəziyyətində nəsə pisləşmə olub. Hətta biz çox narahat idik ki, danışa bilmir, nitqini itirib. Bütün bunların hamısı bizə çox pis təsirlədi. Nə olmuşdu birdən-birə? Bəlkə dondurma yemisiniz, bəlkə özünüzü artıq soyuğa vermisiniz. Ölənlərinizi Allah rəhmət eləsin, kiçik qardaşım rəhmətə getdi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin ölənlərinizə. Orada soyuq olmuşdu mənə. Bu sadəcə mənim gücüm çatmır heç zada. Heç zada gücüm çatmır. Bir var ki, nəyəsə adamı gücü çata çatmıyor. Onun üçün kirimişsə, otmuşam ki, daha mən heç kiməm. Heç zada gücüm çatmır deyəndə siz nəyə nəzərdə tutursunuz? Məsələn, nəyə gücünüz çatmır? Yəni, məsəl üçün, Mirşahim mərim mənə əgər istədiyi kimi bir sual versə, mən o gücüm çatmaz. Yox, biz söhbət edirik. Bizim söhbətimiz indi bir, belə deyək də, ata-bala söhbətidir. Yəni, bu atanın balıya, balanın da atıya olan münasibətidir. Burada gücdən filandan söhbət gedirik. Hörmət söhbət. Bəli, bəli, tamamilə doğrudur. Siz bu, deməli, vəziyyətinizin, belə deyək də, Habil müəllimin vəziyyətində mən artıq düzəlmək istəyirəm. Səsiniz yerindədir, şükür Allaha. Mən keçəndə və zəni vuranda danışa bilmədiniz. Mənə dedilər ki, səs tutulub. Və mən çox qorxmuşdum. İndi həkim nəzarətində sizinlə mənim. Bilirsiniz, Mirşahim mənim sizi qorxuzan odur ki, çünki ölən vaxtım çatıbdır. Haqlısınız siz. Amma nə tər şey isə, adam hələ ölən vaxtı çatandan sonra çox yaşamaq istəyir. Həyat onda daha da şirinləşir. Öz adam hiss edir ki, çatıbdır vaxtım. Həyatdan elə nətər əl çəkim gedim mən. Ay, balam, bu formda həyat var. Allaha şükür, yaşayış var. Əziyyətlər çəkmişik bu günlərə gəlmək üçün. Gəlib çıxmışıq. Niyə qoyum gedim? Ancaq getmək istəmədim. Abim mənim, özünüzü indi necə hiss edirsiniz? Özümü, Mirşahim mənim, hiss edirəm ki, ölmək dayandı. Şükür Allah. Onu rəncittim. Mən yox, daha doğrusu. Allah rəncitti. İndi dəbələməsə, nə bilim, müsadə etibar yoxdur, heç mə, heç ola. Hələ ki, rəncitmişəm. İnşallah mənə belə gəlir ki, İmkan verər hələ bir iki işlərim var. Onları da görüm, qutarım. İş qutarmır daha, iş qutarmır. Deməli, sizin yanınızda oldu həyat yoldaşınız. Bəli. Ondan da belə söhbət elədim ki, mən da rahatlaşdım. Bildim ki, bütün vəsilərimi, sözlərimin hamısını dedim. Amma sonra da utandım. Vəsidən sonra adam ayağa duranda çayı bəcər yürür. Estağfurullah, estağfurullah. Allaha şükür öz yerində. Allaha şükür, Allaha təşəkkürdür. Bəs bəndələrdən kimi təşəkkür eləmək istəyərdiniz indi? Çox böyük mənə diqqət göstərən, dəfələrlə diqqət göstərən mənə bizim hörmətli Mehriban xanım olubdu. Müalicəm barədə də çox diqqət göstərdi. Zəngsiz gün olmadı. Həkimlər hər gün əlaqə saxladılar. Necəsən? Allah sizi saxlasın, qurban olum Allaha, saxladı məni bu səfərdə, dedi, nə işim varsa gör, amma qudurma. Söz vermişəm ki, yox, qudurmaq mənim qanımda, nəslimdə olmuyordu, mən də qudurmayacam. Amma nə qədər imkanınız var, qoyun, biraz yaşayayım, hələ yaşamağın indi başa düşürəm.
qədrini indi bilirəm, indi bilirəm. Yaşamaq nədirsə, yaşamaq get-gedə gözəlləşir. Çox şükür Allaha, qoca yaşımda nə görmək istəyirdimsə, hamısını görürəm. Bundan böyük arzu ola bilməzmi Şahin mənim? Deməli, mən arzularıma çatıramsa, bunun hamısının suabı sizlərədir. Aynadan Sabir müəllim, bizim vaxtımız sizin ömrünüzün nökərləridir. Təşəkkür edirəm sizə, bizi belə qəbul ediyinizə görə. Allahdan sizə, belə deyək də, sağlam, daha uzun, daha mənalı və daha keyfiyyətli və daha yumorlu ömür arzu edirəm. Çünki Habil müəllim olan yerdə mütləq gülüş olmalıdır. Təşəkkür edirəm. Hər şeyi zarafata qoyun. Elə yeri gələndə ölümünü zarafata salmağı bacarırsınız. Bəlkə mən bir dəfə yalandan öldüm, görüm o nə təhərlidir. Təşəkkür edirəm. Habil Əliyevdə bilirsin, mənim nə xoşuma gəlir. Bu adam heç vaxt boynunu almır və etiraf edir ki, ölmək istəmir. Və əslində, Azərbaycan dövlətinin də, Azərbaycan millətinin də xoşbəxtliyi ondadır ki, Habil Əliyev kimi insanlarımız ölmək istəmir. Onlara ölümsüzlük yaraşır.